Selamzade Zeynep. 275 sayılı tam orta məktəbin 4E sinif şagirdiyəm. Bu videonu şəhidimiz Səlimov Şiraliya həsir eləmişəm. Şəhidimiz Səlimov Şirali Vüqarovlu bir yanlar Çinlincikdə anadan olur. Şəhidlərimiz var. 2006-cı ildə Ağayev adına Sosor kənd tam orta məktəbində birinci sinifə gedib. 9-cu sinifdə təhsilini Bakı şəhəri Binə qəsəbəsi Baxışov adına 218 nömrəli tam orta məktəbdə davam etdirib. Orta təhsillidir. 2013-cü ildən Binə qəsəbəsində yaşayıb. 5-1-ci ay 2018-ci ildə həqiqi hərbi xidmətə gedib. İlk olaraq Ağcabədi rayonuna gedib. Andiçmədən sonra yer dəyişməsi Beyləqan rayonuna olub. Xidmət zamanı 2 dəfə təşəkkürnamə alıb. 1-7-ci ay 2019-cu ildə təxris olunub. 21-9-cu ay 2020-ci il tarixində hərbi komissarlıq tərəfində orduya çağrılıb. 27-9-cu ay 2020-ci il tarixində başlayan 2-ci Böyük Vətən Müharibəsində iştirak edib. Bütün rayon və şəhərlərin alınmasında icraç bəl iştirak edib. Sonuncu döyüşü Şuşa şəhəri uğrunda olub. Şuşə uğrunda gedən şiddətli əlbəyaxa döyüşlərdə qəhrəmancasına şəhidlik zirvəsini ucaldı. Məkanı cənnət olsun, əmimin qəhrəman şəhid oğlu. Allah cəm şəhidlərimizə rəhmət edir. Asta deyin, asta gülün. Yavaş çalın siqnalları, bir ananın, bir atanın, bala deyən naləsi var. Azad oldun Şuşa Laçın, şəhid oldu iqidlərin, o bəylərin, gəlinlərin, bəzənməmiş xonçası var. Bir də gəlməz bu dünyaya, elə oğul, elə qardaş, elə yar. Arxasınca xəyal quran, bir balaca qönçəsi var. Sözüm çoxdur qurban olum, gözləyirik daim.